Eksistensializm termini təxminən mövcudluq kimi tərcümə oluna bilər. Terminin çoxsaylı izahları var. Bu bəzilərinin fikrincə depressiya, ümidsizlik, sıxıntı, bəzilərinin fikrincə pessimizm, bəzilərinə görə üsyan, azadlıq, irrasionalizm, absurdun fəlsəfəsidir. Mütəfəkkirlər bu fəlsəfənin çıxış nöqtəsini sənayeləşmədə, maşınlaşmada görürlər. Onların fikrincə istehsal maşınlarının, dəzgahlarının istifadəyə verilməsi bəzi başayaq nəticələrə gətirib çıxartdı. Beləliklə insan get-gedə özünə yadlaşdı, absurd, əzici, etibarsız, anlamsız bir mühitdə yaşamağa məcbur oldu. Eksistensializmin atalarından sayılan Sören Kierkegaard fərdi əsas götürür, cəmiyyətə xor baxır. Onun fikrincə fərd öz varlığını qorumaq üçün cəmiyyətdən, ictimaiyyətdən sıyrılmalıdır. Fərdiyyətçilik ancaq tənhalıq, sıxılma, qayğı və ümidsizlik içində yaranır, inkişaf edir və dərinləşir. Emmanuel Mounier'in fikrincə eksistensializm ağacının kökləri Sokrata, Stoiklərə, müqəddəs Avqustinə, müqəddəs Bernara qədər gedib çıxır. Kierkegaarddan sonra şərti olaraq eksistensializmi iki qola ayrılır. Teist eksistensialistlər, yəni inananlar, ateist eksistensialistlər. Teist eksistensialistlərin sırasına Danimarkalı Sören Kierkegaard, Alman Karl Jaspers, Max Scheler, Henri Bergson, Gabriel Marcel, Berdyaev və sairəni saymaq olar. Ateistlərin sırasına isə Friedrich Nietzsche, Martin Heidegger, Jean-Paul Sartre, Albert Camus-u aid eləmək olar. Ortega Gassetin sözləri ilə desək, insanın təbiəti yoxdur, onun ancaq tarixi var. Eksistensialistlər deyirlər ki, insanı əşyadan ayıran elə budur. Yəni insanın anadan gəlmə fitrətən olan tərəfləri yox, yaşadıkca formalaşan tarixi var. Kierkegaard yazır ki, insan öz mövcudluğunu unudub və yuxuya dalıb. Onu bu röyadan oyandırmaq lazımdır. Amma bu oyanışın nəticəsində insan qayğı və sıxıntı ilə tanış olacaq. Çünki öz boşluğunu dərk edəcək. Sartre'ın eksistensializmini aşağıdakı anlayışlar ətrafında açmağa çalışaq. Birincisi Sartre'ın məşhur tezisi mövcudluq varlıqdan əvvəl gəlir tezisidir. Sartre'ın fikrincə insan əvvəlcədən təyin olunmamış varlıqdır. Çünki o başlanğıcda heç nədir. İnsan sonradan özünü necə quracaqsa, layihələndirəcəksə, o cürdə olacaq. İkincisi, məsuliyyət və seçim anlayışıdır. İnsanın bütün seçimlərində sərhədsizcəsinə azad olması o deməkdir ki, o bütün seçimlərin məsuliyyətini özü daşıyır. Başqa cür desək, hər uğurun və ya uğursuzluğun yeganə məhsulu insanın özüdür. Sartre deyir ki, insan bu sərhədsiz azadlığın məsuliyyətindən qaçmaq üçün gündəlik həyatda özünə vəzifələr icad edib. Üçüncüsü ümidsizlik anlayışıdır. Sartre deyir ki, insan həmişə ehtimallar ərazisindədir. Ona görə də heç nəyə ümid etmədən işləməlidir, çalışmalıdır. Sartre'dan sonra əlbəttə ki, Albert Camus-un eksistensializmlə bağlı düşüncələrinə, fikirlərinə baxa bilərik. Camus-un bütün yaradıcılığına yayılan dünyanın absurd olması ideyası ilk dəfə 1937-ci ildə çapdan çıxan Astarı və Üzü kitabında öz əksini tapıb. 1942-ci ildə çap olunan məşhur romanı Yad işğal altında Fransada gözlənilməz şəkildə populyarlaşır. Romanda məkan Əlcəzairdir, personaj isə cəmiyyətlə və cəmiyyətin dəyərləri ilə toqquşaraq cinayət törədən Mersodur. Merso adı fransızca ölüm, qatil sözü ilə eyni kökdəndir. Müharibənin gətirdiyi mənəvi çöküşlə bütün dəyərlərini itirmiş Merso cəmiyyətə uyğunlaşa bilməyən Kafkaesk bir antiqəhramandır. Camus bu romanda o nəticəyə gəlir ki, qəza və qədər anlayışı absurddur. Heç bir şey bizim istəyimizlə baş vermir. Amma Camus heç vaxt pessimist deyil. O həyatı və qədəri absurd hesab etsə də, heç vaxt intiharı məsləhət görmür. Həmişə deyir ki, absurda qarşı mübarizə aparmaq lazımdır.